Yayımın xüsusi sponsorları Qardaşlar Mebel, QX Məişət Texnikası, sponsorlar Permalit Boyaları, Oxu Tədris Mərkəzi, Central Klinik, ECS Xaricdə Təhsil Mərkəzi, Kirbi Təmizliyə Avadanlığı, Ulduz 0202, Usta Təmir Xidməti. Xoşbəxtli adamlar bu kətdə, nə istəyirlər tapırlar həyətdə. Bir ailə var amma biraz sadəlövür, çətinə düşürlər hər hərəkətdə. Kənd havası, keçələr yolları qoşdu, kənd havası təmiz insanlara xoşdu. Balam kənd havası, sizi hörmətlə salamlar. Gəlin bəri. Dayan, qoy xeyir dua eləyim. Xeyir dua eləyin. Sağ salamat oturaq bu həyətdə. Amin. O gün olsun, bax bu həyətdə həmişə şadyanarlıqlar olsun, bayramlar olsun. Amin. Ruzumuz, bərəkətimiz bu həyətdə o qədər çox olsun ki, bax həyət bacanı qoyun qızı bas. Amin. Hələ bax qapımızı döyüb gözümüz aydın desinlər. Amin. O gün olsun, bu həyətə gəlin gətirək. Amin. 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 Nə oldu be? Ürəyim düşmüşdü. Ola anın o qədər xeyir dua verdi. Bir dənə o arvad məsələsində niyə amin dedin ki? Yox, bilirsən ata, burada belə bir incə bir məqam var ki, hərə öz arzusuna amin der də. İndi bu da mənim arzum idi, amin dedim. Elə bala, sənin arzun bizim də arzumuzdur, bizim arzumuz sənin də arzundur, hamımızın arzusudur, elə hamımızın da arzusudur. Yaxşı da bizim arzumuz sənin arzun. Gəlində qalmışdın, gəlindən davam elə, sən gəlindən davam elə. Nəyə gəlin? Gəlin dedin ki, gəlin. Onun axırını denə də, gəlin. Axırı nə deyil? Axırı nəvə də, nəvə, onun axırı nəvə. Yaxşı, yadımdan çıxdı da, elə qışqırdın ki, ürək göbəyim düşdü, heç bilmədim nə deyək. Merhaba, gəlin yer olaq. Sonra gedək ayniyonlarımızı gətirək. Mən də bir də həyətə zada baxım, görüm nə tərdir, nə var, nə yox. Dədəm var ya. Həyət bazıya baxım, gəlin bəri. Sinəbəstən düşdü məni. Niyə bala? Niyə? Nəvəni gətirmədin, qapıdan nəvəni salmadın. Bir gəlini gətir sonradan, ha. Gəlindən qabaq nəvəni hara soxsan. Olmaz, bir də deyirək ki, nəvən olsun. olsun. Amin, amin, rahatlaşdım, indi girə bilərik. Boy dədəm gəl. Bir o qalmışdı ki, bax, birinci gün elə qapıda girə-girə, dalaşa-dalaşa, qırışa-qırışa başlayaq. Gülümsüyün. Dalaşmayın, xoşbəxt qapıdan içəri xoş əhval-ruhiyyə ilə girməliyik. Birinci gündə ölüb, 6-cı gündür. Günləri qarışdırır. Evimizin, yaşadığımızın birinci günü. Gülə-gülə. Gəlin bəri. Sağ ayağından, birinci sağ ayağından bismillah deyirik. Xeyirli olsun. Qəmər, yaxşı həyətdir burayı, xoşuma gəlir. Əvvəllər mən buranı tanıyırdım da. Qəşəng həyətdir. Yayda bir yaşıllıq olacaq bura. Deyirəm, ay Qasım, pis günün ömrü az olar deyiblər. Nə yaxşı pis günlərimiz gerdə qaldı. Ta bu həyətdə şad xürrəm yaşayaq. Sən də heç nəyə əsəbləşmə, yaxşı mı? İnanırsan Qəmər, fikir məni nətər söndürmüşdü. Nətər söndürmüşdü. İraq olsun, elə niyə deyirsən? Allah eləməsin sən sönəsən. Sən bu evin işığısan, çırağısan, ləmpəsisən. Sən sönsən biz nə qayrarıq? Ümumiyyətlə, kişi evdə şamdır, övladı ilə yoldaşı da pərvanə. Gərək həmişə onun başına fırlansın. Deyirəm Qəmər, sən də düzəlmişsən ha. Da yaxşı xoş sözlər deyirsən, yaxşı cümlələr işlədirsən. Da neynim Qasım, mən əvvəllər həmişə deyirdim, amma sən axır vaxtlar elə əsəbi olmuşdun, elə səbirsiz olmuşdun. Sən xəbərin var idi özündən. Sən bir saatdan bir qaçıb hinə girirdin ki, görüm toyuq yumurtdadır. Qaydanda da əlində yumurta var idi, yox idsə toyuğu kəsib gətirirdin ki, bu yumurtamır, bunu kəsmişəm, yeyək. Qəmər bilirsən nətərdir? Bir kişi üçün səbr eləmək sözlə olmur. Onun ailəsi evsiz, eşsiz qalanda kişi özünə yer eləyə bilmir, yer tapa bilmir. Bildim də, Qasım, niyə? Həyatdır. Adamın başına gözləmədiyi vaxtda iş gələ bilər, nə olsun? Əsas odur ki, o çətinlikləri atlatasan. Bax, ağac nədir ki? Ağac da ağaclığı ilə Yazda təzdən çiçək açmaq üçün, yarpaq vermək üçün bütün qışın soyuğuna dözür, şaxtasına, küləyinə dözür, amma gəlir nəticədə nə olur? Təzdən çiçəkləyir. Bizim də çiçəkləməyimiz indən belə olacaq, Qasım.
Deyirəm, cəmaatın arvadı yaxşı yeməyi pişirir, bizimki də yaxşı söz deməyi bacarır. Uy, başa düşmədim, mən yaxşı yemək pişirəmirəm ki. Yaxşı mənada deyirəm, yəni hər adam yaxşı söz deyə bilmir də, o mənada deyirəm. Tam mən Qasımın yoldaşıyam da, Qasımın yoldaşı nətər olmalıdır? Yaxşı, gəl bəli. Qasımla oturub duran, ibrətamiz sözlər eşidən, axırda özü də qəşək-qəşək danışasın da. Qadan alaram nəsə. Çox güzel də yer ver elədim. Ay Qasım. Nə? Evdə elə bil ki, veşvuş azdır. Ev boş görünür, hər şey elə bil ki, ortalıq bomboşdur. Az deyə əşyalarımız. Otağa, mən də otağıma bir şey verdim, bir iki dənə şeylə çatmır. İndi alarıq da, gedərik Bakıya, alarıq. Bir-bir də yavaş-yavaş, nə olur? İşte, yaxşı. Kombimiz də işləmir, onu da düzəltmək lazımdır. Orada su turbası partlayıb, onu düzəltmək lazımdır. Orada bir-iki qırıq şeylər var. Bir də ki, divara bir şey asmalıyam, ora mismar vurmaq lazımdır. Bizim də usta demişəm, gələcək, nə çatışmayan şey var, hamısını həll edəcək. Kombiyə kimi hamısını düzəldəcək, narahat olma. Yaxşı, yaxşı. Sağ olun. Ha, Murat, deyirəm də. Bax, bu mənim köhnə qonşumun evidir. Təzə köçüblər. Keçim içəri baxım görün vəziyyət nədir. Ona görə gəlib sizə də deyərəm, siz də gələrsiniz. Oldu, gözlüyüm burada. Gözlüyüm burada. Boy! Ooo, kəramət! Sən heç sən! Qasım, sən həmişə belə evində, eşində... Sağ ol. Qonaq qarşılayan Sağ ol, gün. ay kəramət. Sən nə yaxşı burada, ay kəramət. Siz çağırmısınız da? Uy. Ulduz 0202 xidmətində işləyirəm. Ev təmir işləri. Evinizdə xarab nə var? Deyin, düzəldim də. Deyirəm, Kəramət. Deyirəm, biz kənddən çıxandan sonra qarana sana yaxşı baxmır. İşləyirsən, qəzət çəkirsən. Nə deyirdim amma? Oturdum bax buna. Heç nə, ay kəramət, biz yavaş-yavaş gedəsiyik. Sən də bax, gör evdə nə çatışmayan şey var, onları bax, xırda-xırda düzəlt də, yaxşı? Qasım, Hə. bir söz soruşum. Sorur. Siz tərəflərdə satdıq ev olmaz. Yox, bilmirəm, eşitməmişəm. Qəmər bacı, siz eşitməmisiniz. Yo, işitməmişəm. Pay yatdı ona. Eyb yox, qismət. Neynəmək ona? Ya bir dəqiqədən, məndən nə soruşmuşsun ki? Məndən nə soruşmasan da düzdür. Burada üç nəfərik. Məndən nə soruşmasan da, qardaş? Hə? Heç ağlıma batmır. Hə? Ay qoşu, Hacam. siz tərəfdə satdıq ev, zat tanımırsan. Yox. Ən azından məndən soruşmalı da düzdür. Mən də bu ailənin bir üzvüyəm də. Niyə mənə Hə, ailə... yaxşı da nəsə dedik. Yox, dedim də yəni. Bildin, ay kəramət, nə olub, nəyə görə maraqlansan? İstəyirəm qaynanamla məsləhətləşim, oradakı evi satım. Gəlim siz tərəfdə ev alım da. Doğrudan. Nerede oynamağa bir nəfər tapamıram. Qonum qonşuda elə biri yoxdur, ürəyim partlayır. Mənə bax, o ev sənin dədə evin deyil. Hə, at ocağındır. Ged rəhmətli dədə onunla məsləhətləş də, qaynanından heç məsləhətləşsən. İstiliyi qaynanamdan anlamayı at ocağım olsa da. Ay valla, sən ged əvvəla nərdi sat. Ondan sonra gedib torpağı satarsan. Kərəmət, başımızı qatma sən canın, iş onsuz da tökülüb qalıb. Sən başda kombini düzəltməyə, biz də o bir işlərimizi görək. Sən canım buna bax. Nərdi sonra bütün işimiz qutarar, rahat oturarıq, söz verirəm, özüm səndən bir tas oynayacağım. Eşitirsən məni? Ya da o nerede satma. Gözlə bacə pala düşdü. Mən öləcəm. Yaxşı. Keramet, səncə bax gör nə olub? Bu quşqar da. Bak qonağımız o. Deyirəm ay dədə, bu həyatda ən dəyərli şey nədir? Ən dəyərli şey bala, ömürdür, zamandır, bir də vaxtdır. Niyə soruşursan, ne qoşu? Ne olub? Niyə soruşursan ki? Deyirəm, bu həyatda bizim işimiz gücümüz yoxdur, ha?
Nətər? Hansı işin dalınca gedirik, ikimiz topalaşıb gedirik. Hansı o işin dalınca topalaşıb gedirik, bu işin dalınca topalaşıb gedirik. Yəni bizim zamanımız boş-boşa gedir də, nə? Sən də dədən kimi ömür billah sözü hərləyirsən, fırlayırsan, Mustafasını demirsən. Dədənin sözünün canını da görək nə deyirsən. Sözümün Mustafası odur ki, gəlin burada ayrılaq, hərəmiz bir işlə məşğul olaq. Məsələn, bax, ideya, elə bir atıram. Mən gedim klinikaya, analizanın cavabını götürüm. Sən get başqa işin dalınca, sən də get başqa işin dalınca. Onda belə eləyək, düz deyirsən bala. Onda mən gedim klinikaya, anonla da sən get mebellərə bax. Gedin. Yox. Mən bilirsən ki, bu şeyə qarşıyam. Ümumiyyətlə, bu həyatda sevənlərə ayırmaq olmaz. Yaxşı. Siz də indi Leyli ilə məzunsunuz, nə? Yaxşı. Məsələn, bax, siz gedin klinikaya. Mən də gedim, yox. Məsələn, mən gedim klinikaya. Siz də gedin, alışverişinizi eləyin, bir də başqa işiniz varsa, onu şey eləyin. Yaxşı, görüşərik, tamam, hələlik. Razılaşdınız eləmi, tamam. Yaxşı, yeyil. Görsən ay Qasım, oğlumuz nə tər böyüyüb. Tay uşaq kimi fikirləşmir, böyük qərarlar verir. Nə böyüyüb eləməyib. Böyüsəydi o e-maildi, nədir, onu yaxşı açardı, 2 qat xərcə düşməzdik. Gəl sən gör. Bir şey də bəyəndə Qasım, bizim uşaq nəsə eləyəndə bəyən. Heç nə bəyənmirsən sən. Bu e-mail nə olan şeydir ki, onu açmayıb. Yox, hər şeyi sən düz eləyirsən, biz heç nə bilmirik ha, biz bilmirik. Salam verir. Üzr istəyir. Əslində mən bir nəfər... Vay, dədəm. Oy. Salam verir. Salam. Necəsiz? Çox sağ olun. Başqa nə var, nə yox? Sağlığınız. Nəsə bir şikayətimiz var? Yox, yaxşı hər şey. Dədəmin analizləri üçün gəlmişdim, onunla bağlı. Ona görə sizi narahat elədim. Mən sizə onu meylə göndərmişdim axı cavablarını, baxmamısınız? Mail məndə biraz xarabdır, axı bata mənə yaman izidir. Tanış ustalar var, deyir, gətir yoxlatıraq, qoşqar. İnandırım sizi, bir dənə vaxt telefon aparam biləm. Əslində mənim bura başqa bir qüvvə gətirir, sözünə çıxır. Bilmirəm hansı qüvvədir. Bax, oturduğum yerdə biri belə dürtməli mən ki, dur gedək Xırdalana, sentral klinikə. Bilmirəm o qüvvədədir. Sizcə o hansı qüvvə ola bilər? Mən sizi başa düşmürəm və mən tələsirəm, kursa gecikirəm. Başqa sualınız yoxdursa mən gedim. Mən üzr istəyirəm, gün ortadır, sizin işiniz artıq bitir. Bizim klinika 24 saat işləyir və mən gecə növbəsində idim. Ona görə də indi getməliyəm. Amma yenə də mən sizə köməklik eləyim, analizlərinizin cavabını verim. Zəhmət olmasın. Üzr istəyirəm. Zəhmət olmasa biraz tezləşdirin də xahiş. Hüseynov Qasım. Elə bildim mən deyirsiniz, mən qoşqar idim. Dədəmə görə gəlmişdim, bəli. Bəli? Aha. Qanın ümumi analizi, EÇS, ÇRP, ALAT, ASAT, kreatinin, TSH, T3, T4. Bəli, hamısı buradadır. Buyurun. TSH, maş, hamısı yerindədir. Bəli. Mən TSH-dən çox narahat idim, amma TSH yerindədir. Bəli. Təşəkkür edirəm. Oldu. Sağ olun. Sağ olun. Çox sağ olun. TSH. Ağaçda leylek yuva bağlar gider, ağaçta leylek yuva bağlar gider. Kız seven olan hava bağlar gider, kız seven olan hava bağlar gider. Ağaç dalıma yanağı kırmızı, ağaç dalıma yanağı kırmızı. Derse beteyi onu bağlar mısın, derse beteyi onu bağlar mısın? Sağ olun, yorulmayasınız. Çox sağ olun. Oy, bu maşını varmış, hə? Görəm buradan avtobus keçir. Yox, tutaq ki, avtobus keçir. Mən bu avtobusa rəhbər deyim ki, bunu izlə. Ayıfdır, hə? O boyda cəmaat var maşında. Yox, taksiyə binərəm.
Böyle taksi var buralarda. Yarın olaram ay güzel, ben senin yarın olaram ay güzel. Bahçede barın olaram ay güzel, bahçede barın olaram ay güzel. Gel gel ay göçek yanağı laletek, gel gel ay göçek yanağı laletek. Gel koşa gel. Ay salam aleyküm. Salam, salam, xoş Salam. gəldin. Salam ay oğul. Necəsiz Qasım? Hoş Xoş gördük. gəlmisiniz. Necə sən, Salam nə ay var, bala. nə? Salam Qəmər bəy, necəsiz? Ay dədə. Ay. Yorulduq bala, yorulduq. Əyləşin, dincəlin. Müəllimi soruşursa 5 dəqiqə öncə çıxdı elə. Zəng eləyim qayıtsın. Yo, əziyyət çəkmə. Biz elə mebellərə baxmağa gəlmişik. Mənim lazımdır. Həmişə gəlib baxırsınız da. İndi bala sən nə demək istəyirsən ki? Baxırıq almırıq. Bu dəfə alacaq. Nədir ki? Alarıq. Mənə bax, sən belə bekarsansa bala. Gəl bizə kömək elə. Mebel seçək bu təzə evimizsin. Gəlin seçək. Gəl bəri gəl, mən vay dədə. Gəl. Sən gəl bizə köməklik elə. Sən bu... Təzə mebellər gəlib o üzdə. Bütün boydadır, mənə söz atmağına bax. Gəl bəri. Görmürsən? Həmişə deyir baxırsınız. Qəmər. Hə. Elə mənim açığı hamısı xoşuma gəlir burada. Hey, bilmirəm ki, hansını seçmi? Bax, mən bayaq o seçdiyim kravat, o əladır. Onu götürək. Bax, həyət üçün. Bax, yayda oturmağa. Bu stollar qəşəngdir, bunu da götürək. Əladır bunlar. Sonra bax, o jurnalli. O da qəşəng. Təzə evimizə yarayacaq bunlar hamısı. Bunları da götürək. Gör nə deyirəm Qasım. O belə kravat olur, ağından da belə işıqlar gedir, ondan da alaq. Təzə gəlin zatsan, neysən kravatın yanındakı işığı, işıq. Sən kravatın materialını soruş, matrasını soruş, gör nətərdir, necədir. Elə deyirsən ki, təzə gəlin zatsan, gör təzə gəlin olanda gördük ya o işıqlar. Setka kravatda yatırdıq da ana. İndi deyirəm heç olmasa indi olsun. Həmişə mənim arzum olub, işıqlı kravat. Bildim də, indi o işıqlı kravatın yeridir. Sən hər ay arzuları dəyişirsən. Hər ay mən sənin təzə kravat alım gətireyim. Yox, nədir odur? Gör nə deyirəm, mənə bax. O belə kravatlar olur, qırağı ilə belə işıq gedir, ondan da var. İşıqlı. Nəyə qışqırırsan, nəyə qışqırırsan? Görsən ki, səndən pıçıltı ilə danışır, səsi qasımı eşdirirsən. Ay qız. Hə. Yenə işıq? Yox, Poy atonla. Bu arvadla çölə çıxmaq olmur da. Gəl keç bir yana. İşıq. Gedək baxaq qalanlara da, var başqa yerlərdə nərəsə. Baxaq, bəli, var. Hə, gedək. Nə yapışmısan işıq? Bizim yataq otağına səndən, məndən başqa kim girir ki? Bir dənə günəş şüası düşür, biraz da hava girir, çıxır. Vəssalam, ora kim girir? Xeyr. Bacıların gələn kimi birinci elə ora qaçırlar. Yorğan döşəyin arasını axtarmağa, iş eləməyə. Heç kim girmirmiş. Elə qoy girsinlər də, görsünlər də işığımızı. Nə olar? Mənim üçün axınızda olsun, sənlə bura gəlmək. Vurgunusan güneş gözlü serin, baktın gül aynasında Xəzərin. Sen tutan da Osman'ın elini, bildirirsen yüreğinin telini. Gəlir, gəlir. Oy! Siz nə edirsiniz burada? Nə xoş təsadüf, siz də buradaydınız. Heç də, nə tərsiniz? Çox sağ olun. Xaricdə təhsil almaq üçün gəlmisiniz? Hara hazırlaşırsınız? Yox, mən evlənməyə hazırlaşıram. Xaricdə evlənmək üçün? Yox, xaricdə deyil. Bizim öz gül kimi qızlarımızdan da gəlib ki, mən deyim xaricdə evlənim. Üzr istəyirəm. Mən ərk eləyib sizdən bir söz soruşa bilərəmmi? Buyurun. Yəni, deyim də yəni. İlk öncə üzr istəyirəm sizdən yenə. Sizin həyatınızda əvəz olunmaz bir kişi var, yoxsa yox? Başa düşmədim. Başa düşməz yəni ki, yəni sadə bir sualdır. Həyatınızda bir kişi var, yoxsa yox? Elə, qısa konkret. Mən bilmədim siz bu sualı nə üçün verirsiniz. Amma hər qadının həyatında əvəz olunmaz bir kişi var. O da atasıdır. Mənim də həyatımda əvəz olunmaz tək kişi atamdır. Yaxşıdır, yaxşı cavabıdır. Ataya mən nə deyə bilərəm ki, ata elə bir varlıqdır ki, mən ata... Yox, yaxşı otuzdur, xoşuma gəldi. Bağlarında salkım Təbrizim, buz kimi değil dörd
Mən niyə bura girdim həyəcandan? Bilmirəm, hala ağarıram bu dəqiqə. Amma yaxşı dedi. At haqqında o qədər belə gözəl dedi ki, adam bilsən doğrulsunur. Balam gel havası, sizi hürmetle salamlar. Bax, qardaşlar mebel. Əzəmət bizi göndərdi bura ki, dedi gedin mebelləri bəyənin. Oğlunuz qızımı alsa, hansı mebeli bəyənmişsiniz onu verəcəm sizə. Bəyənmədi mi? Nəyi bəyənmədin? Gül kimi mebelləridir. Yataq mebeli, mətbəx mebeli, qonaq otağı mebeli, yumuşaq mebeli. Da nə olmalıdır? Nə olmalıdır oğul? Yox, mebellər bəyəndi mi? Əzəmətin qızım bəyənmədi. Əsas mebellər qəşəngdir. Qızı sonra bəyənərsən. Bəyənmədim. Nənə bax, oğlum, mən qoşqarı evləndirirsiniz. Bu da gəlinimizin cehizləridir. Yox, evləndirməmişik. Özüm getmişdim Quix'in mağazasına. Bax, evimizə lazım olan şeyləri aldım. Bu robot toz sorandı. Özü toz soranmayacaq. Amma bu əl toz soranıdır, mən toz soranmayacağam. Bunu sənin üçün almışam. Şirə çəkəndə hər səhər meyvələri çəkəcəm, içəcəksən. Bu qoşunundur. Quix'in bu kofedən deyənidir. Bu bilirsən nədir? Toster. Bu əti qoyursan arasına pişirir, çörəyə qoyursan qızdır. O da özümündür. Bu fendir, saç qurutmağa. Quix'in feni. Buna bax, şirvəmiz həyətini təmir elətdirir. Həyətin divarlarını da permolit boyaları ilə rəngləyir. Özə hələ belə boyalar döyür, Türkiyə istehsalıdır. Hələ bunlara bax. Bunlar nədir ki? İtaliyanın məşhur brendi Antigua Signoria'dır. Dünya rənglərlə gözəldir, permolit boyaları ilə daha da gözəldir. 5 ildir fəaliyyət göstərən Oxu Tədris Mərkəzi erkən yaş, məktəbə qədər və ibtidai sinif qruplarında Azərbaycan və Rus bölmələri olmaqla fəaliyyət göstərir. Mərkəzdə inklüziv təlim əsasında xüsusi qayğıya ehtiyacı olan uşaqlar üçün psixoloq və psixopedaqoq xidməti mövcuddur. Uşaqlar həmçinin rəsm dərnəyi, ingilis, ərəb və rus dili dərslərində danışıq səviyyəsində təhsil alırlar. Mərkəzin ən önəmli fəaliyyətlərindən biri psixoloji dəstəkdir. Uşaqlar və yeniyetmələr üçün xüsusi psixoloji xidmətlər göstərilir. Həmçinin öyrənmək çətinliyi və davranış pozuntuları olan uşaqlara isə fərdi seanslar və dərslər təşkil olunur. 18 illik təcrübəyə malik peşəkar heyəti ilə Oxu Tədris Mərkəzi hər uşağa öz potensialını kəşf etmək və gələcəyə inamla addım atmağa imkan verir. Buyurun Ayşə xanım. Deyirəm Ayşə xanım, mən də istəyirəm ki, sizin kimi bir neçə dil bilim, xaricə təhsil alım, Avropa Universitetlərinin birində oxuyum, savadlı gənclərdən biri olum. Qoşqar, sənin bu arzunu ECS xaricdə təhsil mərkəzi reallaşdıra bilər. Necə ki, mən onların vasitəsilə Avropa universitetlərində təhsil almışam. Ayşə xanım, mən Avropa Universitetlərində təhsil almışsınızsa, bura nə yapıyorsunuz? Çünki mən hal-hazırda IELTS, SID, TOEFL proqramlarına yiyələnirəm. Bir də qəbul imtahanlarından az bal toplayan abituriyentlər də gərək heç üzülməsin, sıxılmasın. Çünki ECS xaricdə təhsil mərkəzi onların tək atistatla xaricdə təhsil almağına şərait yaradır. İndi gedək? Yox, sən get. Mən bura bir müraciət edeyim, mən də nəyəsə bir yiyələrim. Onda bir yerdə gedək. Deyirəm, sənin tanışın zadı çoxdan, hə? Buyurun. Oldu qardaş, çox sağ olun, var olun. Əla. Abala, mən sən kətə qoyub gəlmədim, sən burada nə qayırırsan? Sən demədin ki, evdə təmir ehtiyac olanlar var? Hə. Mən də zəng elədim Ulduz 0202 usta təmir tikinti xidmətinə. Hasarın dibi çatlamışdı, yanladın mı? Hə. Onu təmir edilər. Kran xarab olmuşdu, onu təmir edilər. İşığın nəftiləri hamısı sıradan çıxmışdı, onu təmir edilər. Sən hara baxsan, gəl kişi. Xəbərim var, evimiz sıfırdır, hamısını sıfırdan təmir edilər. Hə, mən də gördüm də şəhərə gəlirlər, sifarişləri dayanmır. Dedim, qardaş, mən də yolunuzda düşürdəsi sağ olsun, gətirib düşürdülər. Nömrə neçə oldu? Ümumiyyətlə, təmir ehtiyacın oldu evdə, Ulduz 0202. Gəlirsən, gəlirlər. 02, yadımda qaldı, 02, nə lazım olsa 02, qardaşlara 02. deyək. Mənə bax, qardaşlar, şəhərə gedirsən, məsələn, bizi yol üstədir, düşürdərsiniz. Ayıb oldu. Deyir evdə hər şeyi düzəldirəm. Ona qardaş, mən imkan olsun. Yalanın çıxdı üzə, Qasım. Deməli belə, Kirbi avadanlığı ilk dəfə olaraq 1912-ci ildə Amerikan mühəndisi James Kirby tərəfindən ixtira olunub. 1914-cü ildən dünya bazarına satış üçün çıxarılıb. 2006-cı ildən Azərbaycanda fəaliyyət göstərir. 100-dən çox ölkədə distributerlik tərəfindən təqdim edilərək satışa həyata keçirilir. Məhsulun 40-dan çox funksiyası var. Evdə, yəni gördüyünüz hər bir şeyin təmizliyini həyata keçirilə bilir. Xalçaların tozunun alınması, yuyulması, divar, tavan, döşəklərin təmizlənməsi, həmçinin divanların yerində yuyulub qurudulması həyata keçirilir. Hətta maşın polirovkası belə həyata keçirə bilir. Hətta insan bədənini masaj belə eləyir. Avadanlığın sol yan hissəsində pillələr yerləşdirilir, hansı ki, həmin pillələr vasitəsilə biz hər bir
xalçanın xovuna uyğunluğunu seçə bilirik. Daha dəqiq desək, dünyada 7 növ xalça var, qalınlıq səviyyəsinə görə. Həmçinin Kirbi avadanlığında da 7 dənə səviyyə var xalçaları seçməkdən ötəri. 40 il zəmanəti var, istismar zəmanətindən söhbət gedir. Yəni 40 il müddətində əyilmə, paslama, deformasiya olan deyil, evinizdə rahat şəkildə ailəvizin sağlamlığını qoruya bilərsiniz. Gel havası sizi hürmetle salamlar. Talih müəllim. Oo, Qasım kişi, səni Ay, xoş salam gördük. melekim. Necəsən? Salam melekim. Necəsən? Necəsiz? Qəmər bacı, zəhmət olmasa bura gəl. Yox, mən burada oturaram, narahat Bura gəl, qəlbimizi qırma, Evi buyur. otur, diri otur. Buyur, əyləş, buyur, əyləş. Çox sağ olun. Talih müəllim maşallah istidir ya buraya. Flaşa astım. İnansan rayonda bir soğuq var. Kəsir adamı soğuğu. Burada yaxşıdır, burada biraz canım qızdı. Nə varsan? Peçat deyil o. Neynirsən? Uşaqsan? Qoy biraz müdirlik yaşasın. Adam burada oturanda belə özün Yox, gəlib. bunu mən eləyə bilmərəm. Yaxşıdan dayını. Talih müəllim necəsiz? Nə var, nə yox? Yaxşı olasınız, deyir, hər şeyin təzəsi, Bəli. dostun köhnəsi. Bəli. Siz mənə deyin, görüm təzə eviniz necədir? Təzə evimiz əladır, Talih müəllim. Super. Super, hə? Özü genişdir, rahatdır. İnanırsan ki, rahatçılığından adam çölə çıxmaq istəmir. Elə də deyirsən ki, Qasım, ay Talih müəllim, təzə evə köçəndən evdə tapılırıqmı ki? Bəs harda olursunuz? Elə çöllərdə, orada, burada. Talih müəllim, nəyə gəlmişəm sizin yanınıza? Bizim bu qoşqa biraz sevgiyə meyilli uşaqdır. Aha. Deyirəm ki, bala, biz gəl səni özümüz evləndirək, qız tapaq sənin üçün. Deyir, yox, mən özüm sevməliyəm, özüm görməliyəm, özüm bəyənməliyəm. İndi bu düşüb bir sözlə küçələrə. Sevgi axtarır. Gecələr də yatmır ha. Deyir, yatanmıram, sevgim çatmır. Hə. Nə Mən məsləhət görürsən? belə baxıram, qoşqardan çox siz narahatsınız. Hə. Deyir, sevəni sevənlər anlayar. Qalanları isə sevənləri danlayar. Bax, eynən, Qasım elə qoyasan danlasın. Bütün gün uşağı danlayır, anlamır ha. Deyim ki, özü sevməyib. Sevib, bütün günü qapımızda yatırdı. Amma indi niyəsə qoşunu anlamaq istəmir. Bilmirəm qısqanır, bilmirəm dərdi nədir. Qəbul eləmir də. Yox, sən də deyən görək də qısqanır. İndi Talih müəllim nə demək istəyirəm? Deyirəm onu çağır. Danla başa sal da. Dinən ki, alın yazısı var, valideynlər var. Bəlkə sən başa salamsan onu. Qəmər bacı, əsl sevənlər məsuliyyətli olur. Çünki sevgi qorumaqdır, məsuliyyətdir, qayğıdır. Bugün Qasım kişinin halı məsuliyyətindən qaynaqlanır. Unutma ki, dediyim kimi, yaxşı sevənlər yaxşı qayğıkeş olurlar. Qoşqara gəlincə, qoşqarın səhvi yoxdur. Bax, sevginin düzü özəldir, səhvi də gözəldir. Sən, bəli. Siz özünüz də onu hiss eləməmisiniz. Necə sevmişsiniz siz bir-birinizi? Qasım düzdür, orasını düz deyirsiniz ki, Qasım heç vaxt mənə sevirəm deməyib, amma qayğısını heç vaxt əski eləməyib. Allahçına, yəni qayğı göstərib. Talih müəllim, sən sözündən elə çıxır ki, onun küçələrə düşüb sevgi axtarmağı normaldır. Onun küçələrə düşüb sevgi axtarmağı normaldır, amma onu sizin tək qoymağınız bax normal deyil. Hər sevənin bilirsiniz ki, ağlı yox, qəlbi işləyir. Siz onun yanında işləyən ağıl olacaqsınız, dayaq olacaqsınız. Mən bunu tövsiyə edirəm sizə. Yəni Talih müəllim, onda demək istəyirsiniz ki, biz onu ta sıxmayaq. Qasım kişi, bəli, sözüm odur ki, onu sıxmayın. Sıxılan hər bir şey darlıq yaşayır, sıxılan sevgi isə qaçır. Siz onu göndərin mənim yanıma, mən köhnə sevənlərdənəm də, bilirsiniz. Mən onu anlataram, necə sevmək lazım, nə etmək lazımdır. Tam mən səni sıxmayacam, Qasım. Düz deyirsən. Talih müəllim, sizin belə o dərsləriniz olur da, hə? Niyə olmasın, psixoloq adamdır. Onun da olmayıb, sənin olmayacaq. Buyur. Onda biz gedək də, day. Buyurun. Buyurunu elə deyirsən ki, elə bir mənim müdürüm zadımsan. Buyur. Mənlə gəlməmsən bura gəlmə. Düş qabağıma gedək də. Qızım, adam burada oturan. Deyir, buyurun. Dər olur, buran elə bir. Çox sıxır səni. Dəymə. Çox, dəyişədir. Oldu Talih müəllim, hələlik. Sağ olun. Müdür gəl. Gəl, getdik.
Zarafat eləmə Qasım, bir də gördün nə vaxtsa müdür oldun. Gəl dayı. Təzərin axşamısı, bağların nişanlısı. Təzərin axşamısı, bağların nişanlısı. Sən konkret girib Azad müəllimə deyəcəm ki, Azad müəllim, ya məni qızınla görüşdürmürsən, mən kim bilir? Konkret, qızlar çox qız var. Ama deyib biri elə klinikadakı Aysun xanım. O biri yenə Aysun xanım. Bu biri əsasın yenə Aysun xanım. Elə Aysun xanımın özü 100 dənə qıza dəyər. Sən konkret, belə də deyəcəm. Nə tər başqa bir şey belə də deyəcəm. Dayan. Balların şəkəri, meynələr ulduzu, torpağın ülkəri. Qara gilən, ayaq gilən, qoşaq gilən mənim. Allah. Heç vaxt da qapını bağlama, mən bağlayacağım dalınca. Bıy, Kəramət qardaş, hələ buradasan? Ay Kəramət, düzəltməm, sən elə kombini. Sən məni tanımırsan, elə şey olar, kombin də düzəltmişəm. Bütün minut qanada. Əla. Evdə olub ot kimi. Əla, çox sağ ol. Nə əla, çox qaynar eləməyin evi. Qasım çox isti olanda yatanmır. Mən yatıram, isti olanda yaxşıdır. Qoy isti olsun ev eşik. Bilirsən necə istidir? Nətər? Evdə soyun gəz. Əla, çox sağ ol, çox sağ ol. Gir hamama, çim çıx. Çox sağ ol, çox sağ ol. Nə sağ ol, deyirəm ki, gir hamama, çim çıx. Bayaqdan səni gözləyirəm ki, gəlib yaxalanasan, bir-iki tas nərd ataq. Özüm bilərəm, nə vaxt çimiləm, nə vaxt yaxalanam, nə vaxt nərd oynayıram. Mən öylədir. Yaxşı da, mənə bax da bugün xətrinə dəymədə onun. Sonraya qalsın. Yox, mənə bax. Özün bilirsən ki, Kəramət evdən vaxtdan çıxan adamdır. Onun qaynanası icazə verir. Bir də görəsən zəng vurdu ki, haradasan gəl. İndi nətər sorub da bütər icazə alıb gəlib. Qəlbin qırmada oyna. Oyna, onsuz da qaynanası çağıracaq, gedəcək biraz. Bildim. Siz nərdinizi oynayın, mən də əynimi dəyişim, sizə bir qəşkə samavar çay dəmliyim. Kəramət, sonraya qalsın. Qalsın sonraya, sən də sağ-salamat. Bəlkə bir-iki tas. Yox, sonraya. Yeri, sağ-salamat. Bunu çox bəyənirəm. Bunlar çox qəşəng kofe aparatıdır. Elə bunu götürüm rəfiqəmə hədiyyə eləyərəm. Bunu siz mənim üçün bağlama eləyin. Buyur. Siz mənim bayaqki sözümə görə arxamca düşmüsünüz? Kim, mən? Bəli, siz. Burada sizdən başqa kimsə var? Yox, Aysun xanım, mən bura tam başqa bir məsələ görəcəmişəm, sizə adət yoxdur. Şirkətin rəhbərindən vacib bir görüşüm var, ona deyiləsi sözlərim var, ona görə üzrü sayın. Şirkətin rəhbəri? Bəli, Aysun xanım. Kimi deyirsiniz? Mən? Kimi deyirsiniz? Siz onu tanımarsınız, çətin tanıyasınız onu, Azad müəllim. Onunla bir vacib işim var, ona görə xahiş edirəm, bir dənə zamanımızı məni bağışlayın, gələm, 5 dəqiqəlik. Azad müəllim? Bəli. Azad müəllim mənim atamdır da. Məni səhv başa düşdünüz, birdən-birə arasırsınız, mən də onu gözləmirdim. Düzdür, mənim özüm ətrafımda dostlarım var, hərdən dədə zarafat da deyirəm, amma nə dedin? Nə zarafat? Mən sizə zarafat eləmirəm. Azad müəllim mənim atamdır. Yox, tam çatmadı. Tam onu dəqiqləşdirək. O təhsil xaricdə falan, yəni Bəli. yerindədir, düzdürmü? Ora qədər var. Bəli. Sən, Bəli. Aysu, elə bir Azad... Hə. Bəli, mən onun qızıyam. Bəli. Ana. Nə? Ana, bu nə işidir mənim başıma gəldi, ana? Nə oldu? Ana! Bu nədir axı mən yaşayıram?
Deyirəm ay Qasım, bu təzə evin bilirsən nəyi yaxşıdır? Nəyi? Bu evdə bizim pis xatirəmiz yoxdur. Nə olacaqsa indən bir olacaq. Arzu eləyək ki, pis heç nə olmasın. Ancaq burada yaxşı şeylər yadda qalsın. Deməli deyirəm ki, 180 illik nənə baba evimi satdım. Orada bilsən mənim nə xatirələrim var idi. Hey. Qasım, xatirə deyirsən, çox xatirə var idi. Evdən çıxırdın, keçirdin evin dalına, gəlirdim ki, oturub ağlayırsan. Babam yadıma düşüb, burada yıxılmışdı. Keçirsən o tərəfə, qoyan quzun yanına, quzunu qucaqlayırsan ki, dədəm yadıma düşüb, burada quzunu yemləyirdi. Keçirsən ağaçdan bir dənə heyva dərirsən, tişləyirsən, başlayırsan zulum ağlamağa ki, anam yadıma düşüb, bu heyvadan nə bilim, nə pişirərdi. Ata bəs dana sənin o həyatda ağlamadığın günün olmadı. Elə xatirə olmasa yaxşıdır. Bu evdə heç bir xatirə yoxdur. Bu evdə bizim xatirələrimiz olacaq. Mənlə nə olacam, sən baba olasan, bizim nəvələrimiz bizim xatirələrimizdən danışacaq. Mənə baxın, nəvə düdün. Bizim uşaqdan nə xəbər? Gələcəkdən harda olsa gələr, narahat olma. Deyirəm, gedib kəndi adı səhv salar, başqa yerə gedərik. Ata yaxşı dana, bəbə deyil, ha, yekə kişidir. Bu, kəndi niyə səhv salır? Yox, narahatam ondan. Gəl. Gəl, bax, bura bir dənə yaxşı ağac əkərik, baba, bura. Bu ağac maraqlı deyil. Bu şeydir də, banan ağacı. Hə? Gəl bəri. Banan olacaq bunda. Yalan deyirik. Gəl bəri. Hə, ana, evdəyəm. Heç nə, kirbi ilə evləri təmizləyəcəm. Hə. Bugün bilirsən nə olub? Ben şirin sözüm sen benim kızım, sen hayatım benim. Çiçeğin gayetken, gülçeğin gayetken, gerçeğin gayetken azizim benim. Ana! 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 Ne olub hala? Ana! Ne olub? Ana! Bana ne olub? Ne olub? Takıdı. Ne olub? Ana! Ben onu canlı gördüm. Kimi? Azat benim kızını canlı gördüm. İnanırsınız, ele bastı beni. Biz böyle sanmıştım ondan. Dur da! Ne dedin, ne danıştın, ne desin? Ne oldu bana, ne oldu? Hiç gidiyor Allah'tan ha. Ne ola gidiyor Allah'tan ha. Ne Allah deyirəm, bir dəsə danışdınız, nəsə bir söhbət elədiniz? Yok, maca tapamadım. Yani üzüm gördüm, öyle dedi ki, ben Azat benim kızıyam, bir nazdan. Öyle tez kaçtım, öyle size haber edeyim. Ne ola gidiyor Allah'tan ha. Deyirsən, ged Allah ver bir qızın özünə bir kəlmə deyərdin ki, səni almağa gəlmək istəyirik. Hadi maca tapamadım. Ele ayak bastı beni, bilmedim. Geldim sizinle bölüşüm sevincimi. Ne de istedi, gidelim ha. Valla sen taleyinden kaçmışsan. Nətər? Kızı görmüştün, bir onun fikrini öğrenerdin de. Bizde ne var? Biz razıyıq. Əsas qızın fikridir. O qabaq idi, bala. Qızdan heç nə soruşmurdular, ərə verirdilər, gedirdi. Qadın özü razılıq verməsə, o ailə heç vaxt xoşbəxt ola bilməz. Sən neyləmsən bala? Əşi öz razılıq verməsə deyəndə Qasım, gələndən sonra sevəcək də. O qədər var ki, elə sevməyib gəlib, sonradan ərindən ötürü ölənlər. O qədər var ki, sevib evlənib, sonradan heç istəməyənlər. O qismət deyil. Qoşun maşallah ilə xasiyyəti var ki, ona kim gəlsə sonradan sevəcək onu. Onu gedəndə öyrənərsiniz ana orada. Elçilikdə isti yolu öyrənərsiniz. Hazırlaş. Qarafkaş qalası xodda. Qarafkaş qalası xodda. Ay bir qarafka şokoladla iş düzəlmirik. Hə. Nə oldu? Valla məndən heç nə soruşma. O işləri anon baxır. Anonla dəqiqləşdir. Nəsə? Ya anonla dəqiqləşdir. Nə dəqiqləşdirsin? Allah xoşbəxt eləsin. Sağ ol ana. Yarayanlardan olasan. Sağ ol. Qoşa qariyasan. Sağ ol, İndi sağ imkan ol. ver, qoy görək bir fikirləşək ki, ağayı. Hadi gedək ana, burada kimsə aldı. Ay deyir elə gedək. Nətər elə bax bu vitdə elə belə qaça gedək. Elə bu məqnata pişik qaldı. Ay baba, indi gedə bilmərik. Pul yoxdur. Mənim pulum olacaq ayın axırı. Ayın axırı pulum olar, gedərik. Ay bala, elə getmək deməklə deyil. Bir gərək nəsli alasan, əli boş durub gedəsi deyirik ki, ayıb deyəcəklər durublar, atdan-attana gəliblər üstümüzə. Atdan-attana nöşünü, minərik maşına çıxıb gedərik də. Buradan Bakıya atdan-attana getmək olar. Ay yaxşı dana, yaxşı. Qoy gedim bir evə baxım. Görüm bir özümün əlimin altında nəyim var, qarofka şokoladdanmı, deyim, nə bilim, qırdanmı, qızıldanmı, puldanmı.
Ayın axırına da dədəm pul alar, üst-üstə qoyarıq, ortalığa bir şey çıxardıb gedərək. Ayın axırına gidiyor. Sen canın gerçek tutan ne ya? Ayın ahırda değil bu. Dükkanda kalan mal böyle ki ayın ahır alak iyi. Kız değil bu. Sen canın öncesi bak diyor ki armağa kız yoktu. Kızı tapışık pulumuz zaten. Bir derden sonra olmadı. Ben bir tane de bilemiyorum yapacağım ya. Bütün koşan atacağım ya. Sakin ol. Seni bir şey olmadı ya. Ben alamazsın. Sakin ol lan hayvanlar. O neydi? O neydi? Gel bari. Aybalar. Gel bari. Allah heyette bir aile var ama biraz sadelüdür. Çetine düşünler her harekette. Her hafta olurlar olar şehirde. Yerler yoktu ne köyde ne yerde. Garibe belalar çekse de başları. Hemşe gülüş var bu üç neferde. Kent havası köçeler yolları koştu. Kent havası temiz insanlara hoştu. Kent havası güler sade adamlar. Balam kent havası bizim azade adamlar. Kent havası. Yayımın xüsusi sponsorları Qardaşlar Mebel, QX Məişət Texnikası, sponsorlar Permalit Boyaları, Oxu Tədris Mərkəzi, Central Klinik, ECS Xaricdə Təhsil Mərkəzi, Kirbi Təmizliyə Avadanlığı, Ulduz 0202, Usta Təmir Xidməti,